Milli hidrometeorologiya xidməti Azərbaycanda müşahidə olunan faktiki havanı açıqlayıb, açıqlamada deyilir. Ölkə ərazisində gün ərzində hava yağıntılı olub, şimşək çaxıb, arabir dolu düşüb. Bəzi yerlərdə yağıntılar leysan xarakterli olub, Şartağa isə qar yağıb. Düşən yağıntının miqdarı Qəbələdə 88 mm, Oğuzda 65, Balakəndə 61, Zaqatalada 46, Göyçayda 44, Şəkidə 31, Lənkəranda 28, Astarada 25, İsmaili Qaxda 21, Zərdabda 18, Kürdəmirdə 17, Şahbuzda 13 və digər ərazilərdə isə müvafiq olaraq 9-11 mm yağış yağıb. Yağan intensiv yağış nəticəsində Respublikanın çaylarında sululuq artıb, Girdiman çay, Külmük çay, Dəmir aparan çay və Balakən çay çaylarından qısa müddətli sel keçib. Daşkəsən, Göygöl, Naftalan, Gəncə, Balakən, Şəki, Şamaxı, Qusar, Qırız, Şamran, Gədəbəy, Zaqatala və Qaxda duman müşahidə olunub. Ölkə ərazisində müşahidə olunan yağıntılı hava şəraiti ilkin məlumata görə mayın 17-si axşama qədər fasilələrlə davam edəcək.